Dostlar, mən Uğur. Bu gün zooparkda maraqlı gəzinti edirik. Burada müxtəlif heyvanları görə bilərsiniz. Gəlin birgə bu gözəl məkanı kəşf edək. Burada poposu qırmızı olan babunları gördüm və burada Cristiano Ronaldo ilə görüşdüm. Bacım Bahar xanım da buradaydı. Bacım kimi gəzən kərkəsi də gördüm. Dəvələr dərdən qabıqdan çıxırdı. Qarğalar isə azadlıqdaydı. Bülbül ol, qəfəsdə olma. Boz qurdu görüb ona salam göndərdim. Bir də gördüm ki, otların arasından şahbələngi çıxır. Bitdi, bitmədi. Videoya like atdınızsa davam edək. Pələng çox böyük və çox əzəmətli idi. Mən onu görəndə şoka girdim. Ayıların zarafatında gördüm. Çox gülməli idilər. Atam dedi ki, ora bura qaç, maraqlı kadr çəkək. Görün burada kimlər var? Bombardilo krokodilo. Niloyanın tosbiki də burdadır. Müxtəlif balıq növləri, ilan növləri və həşərat növləri var. Gedin, gəzin, görün, kəşf edin. Amma abunə olmağı unutmayın ha. Elə bildiniz yadımdan çıxdı. İzlədiyiniz üçün təşəkkürlər.